Galaktikalardan atomlara ve daha küçük zerrecilere kadar kainatımızın bütün strukturu gördüğünüz bu rakamlar esasında kurulmuştur. Bunlar kainatın fundamental sabit ve kemiyetlerdir. Bu rəqəmlərdən hər hansı biri cüzi deyilsə, heç bir fiziki qanun və interaktiv həyat mövcud olmazdı. Ulduzlar, həyat, planetlər və o kimyəvi elementlər olmazdı. Məsələn, cazibə qüvvəsi qravitasiya sabiti ilə təyin olunur. Əgər bu sabit 13-də 60-da bir miqdarda dəyişilsə, bugün bizim heç birimiz mövcud olmazdıq. Həyat üçün zəruri olan aralığın nə qədər əsas olduğunu başa düşmək üçün üzərində 13-də 60 dərəcəli şkala olan sferblat düşünün. Sferblat üzərindəki xətlərin sayını, bədənimizdəki hüceyrələrin sayı və ya kainatın yarandığı andan keçən saniyələrin sayı ilə müqayisə edə bilərik. Əgər qravitasiya sabiti bu kiçik şkalalar arasında az-azıq dəyişsəydi, kainat çox genişlənər və nəticədə ulduzlar formalaşmaz, həyat da olmazdı. Və yaxud kainat sürətlə öz içinə çökər və yenə nə ulduzlar, nə planetlər, nə də həyat olardı. Kainatın genişlənmə sürətini düşünün. Bu sürət kosmoloji sabitlə təyin olunur. Həmin sabitin 10 üstü 120-də 1 nisbətində dəyişməsi kainatın genişlənməsini ya çox sürətləndirər, ya da çox yavaşladardı. Hər iki halda kainatda yenə də həyat olması. Ən təəccüblüsü isə kainatda həyatın mövcud olması üçün kainatın kütlə və enerjisinin 10 üstü 10 üstü 123-də bir qədər ağla sığmaz dəqiqlikdə mütənasib şəkildə paylanmış olmasıdır. Nəticə etibarilə bu rəqəmlər elə incə və həssas tarazlıqla nizamlanmışdır ki, yaşadığımız həyat sanki bir ülgüzün üzərində yerləşdirilmişdir. Bir sözlə bütün araşdırmalar bizə kainatda insanın yaşamağı üçün fövqəladə bir nizam və yaradılış olduğunu göstərir. Bu qüsursuz yaradılışı inkar etmək isə məşhur psixiatr Carl Stern'in dediyi kimi ağlın sərhədlərindən kənara çıxmaqdır. Kainatdakı bu əsas tarazlığın və nizamın mənası isə çox açıqdır. Hər detalındakı nizam, hər nöqtəsinə hakim olan sonsuz güc və ağıl sahibi Allahın varlığını sübut edir.